İstanbul'dan Bakü'ye uçan TRD incident avqustun 11-də İstanbul'dan Bakü'ye uçmalı olan TRD gerginlik yaşanıb. Bu barədə redaktor Aza həmin TRD olan tanınmış jurnalist Mahir Cavadlı xəbər verib. Onun sözlərinə görə sərnişinlərdən biri uçmaqdan imtina edib. Bu hal sərnişinlərdə şübhə doğurduğu üçün və kapitan TRD-nin təkrar yoxlanmasını tələb edib. İstanbul Havalimanının təhlükəsizlik qüvvələri isə onlarla bağlı TRD-nin kapitanını günahlandırıblar. Kapitanın təlimata uyğun hərəkət etdiyini bildirən sərnişinlərin təkidindən sonra təhlükəsizlik qüvvələri TRD-ni yenidən yoxlayıblar. Nəticədə TRD 3 saat gecikib. Bu səbəbdən sərnişinlərin bəziləri bu reisdə uçmaqdan imtina edib.